Axşamınız xeyir olsun, əziz dostlar. Bugünləri podcastımızın ikinci bölümündə sizdən qarşılaşıram. Yaza gəlirsə birinci bölümdə sizinlə xeyli yaxşı mənada dərdləşdik. Və Azərbaycanda bu günləri fəaliyyət göstərən ingilis dili adına olan kurslarda baş verən situasiyanı sizlə bir yerdə təhlil etdik. Yadınıza gəlir də, yeri gəlmişən, əgər kimsə podcastın birinci hissəsinə baxmayıbsa, biz bu videoda onu işarə eləyərik, siz də daxil olub baxarsınız. Çünki birinci hissəni dinləmədən, bax bu hissəni dinləmək bir qədər sizdə çaşqınlıq yarada bilər. Və xatırlayırsınızsə, keçən podcastın sonunda mən sizə dedim ki, problemləri sadaladıq bir-bir, niyə ingilis dil öyrənə bilmirik, nə baş verir, kursların vədi niyə görə düz çıxmır və s. Amma həmin podcastın bölümündə mən sizə həll yollarından danışmadım. Həll yollarını saxladım, bax bu buraxılışımıza. Yaxşı, əgər bu günləri biz kurslarda dil öyrənə bilmiriksə, faktiki olaraq bilmirik, düzdürmü? Mən həmişə bunu deyirəm ki, istər canlı yayımlarımda, istər canlı görüşlərimdə, bir nəfər bugün çıxa bilməz ki, desin ki, mən filan kursa getdim, orada 3 aya, 4 aya, 5 aya və yaxud da ki, 6 aya ingilis dili öyrəndim, bax, bugünləri mükəmməl şəkildə ingilis dili danışıram. Yoldaşlar, yoxdur belə bir şeylər və olacağını da gözləməyin. Niyə? Yerə təkrar edəm, birinci bölümdə mən bu barədə xeyli danışmışam. Yaxşı, bəs axı ingilis dilindəki belə bir şeydir ki, hər keçən gün insanların tələbatı bunu artır. Artıq mən deyərdim ki, peşəsindən və vəzifəsindən asılı olmayaraq bütün insanlara ingilis dil öyrənmək bir lüks deyir, artıq bir dediyim kimi tələbatdır. Çünki bu günlər baxın, əksəriyyətiniz hansısa bir şirkətə işə düzəlmək istəyəndə kriteriyalardan biri də ingilis dilini bilirsən. Hətta çox hallarda vəziyyət belədir ki, ingilis dilini bil, ixtisasını zəif bilsən də olar. Çünki ingilis dilini biləndən sonra zaman-zaman praktika ilə o ixtisasını qazanacaqsın. Amma biz də baxırıq ki, kursda bunu öyrənə bilmirik də, deyilmi? Yaxşı, çarəsi nədir bunun? Mən bunun çarəsindən çox danışmışam. Burada istəyirəm konkret bunu ümumiləşdirin və bir daha siz eşidəsiniz ki, ingilis dilini bu günləri səlis şəkildə danışmaq istəyirsinizsə, sizin iki yolunuz var. Üçüncü yol kursuydu, işə yaramadı. Danışdıq onu keçən bölümdə. İndi isə mən sizə müalicədən danışıram. Birinci yolu, ən təbii, ən qısa, ən effektiv yolu o dildə danışan ölkədə yaşamaqdır. Düzdür? Misal üçün, gəlin baxaq da, real misallar üzərində. Bu günləri Azərbaycanlıların daha çox üst tutduğu illərlə belə olub. Yəni, deyək ki, xüsusilə iş üçün üst tutduğu ölkə Rusiyadır, Rusiya Federasiyası. Misal üçün, mənim öz qohumlarım içərisində də xeyli ora gedənlər olub. Çox maraqlı bir mənzər ortaya çıxır ki, ömrü boyu heç 3-5 rusca cümləni normal qura bilməyən insanlar gedir Rusiyaya iş dalınca, sanki bir sehir baş verir. Cəmi 6 aydan sonra bu adam Rusiyada ticarət eləyir. Hə? Necə deyərlər, mal satır, mal alır. Rusdan ona əməlli başda ünsiyyət qurur. Düzdür, indi orada aksent falan bu seçilir, o öz yerində. Amma yəni dil ünsiyyət vasitəsidir axı. Dili insan aksentini göstərmək üçün öyrənmir ki. Aydındır? 6 aya. Bir ilin tamamında artıq rusçanı elə istifadə edir ki, heç elə bil ki, Azərbaycan dili rus dili çox da fərqləmir onun üçün. Niyə? Cavabı bəllidir də. Çünki insan dili dinləyərək mənimsəyir. Danışmışıq bundan, nə qədər danışmışıq. Bütün tədqiqatlar, elmi araşdırmalar, universitetdə aparılan nə, hamı bunu göstərir də. Kim deyə bilər ki, dil oxuyaraq öyrənilir? Əgər oxuyaraq öyrənilirdisə, bu günləri Azərbaycan məktəblərində olan şagirdlər ingiliscə danışa bilərdi. 11 il dərs keçirlər. Və hətta ki, bu günləri universitetlərdə məzun olan 4 il universitetdə ingilis dili fakültəsində oxuyan tələbə ingiliscə danışa bilərdi də. Çox maraqlı bir durum var ki, mənə bu günləri ingilis dili öyrənmək üçün müraciət edən tələbələrin əksəriyyəti, mütləq əksəriyyəti. Bilirsiniz hansı universitetlərdən? Deyir, ingilis dilli universitetlərdən də, xarici dillər universiteti, pedagoji universiteti, Slavyan və s. və s. Niyə? Çünki orada oxuyaraq öyrənməyə çalışırlar. Bu da alınmır. Bu tərəfdən də baxırsan ki, adam getdi, misal üçün, rayon yerindən gəlir, kənd yerindən gəlir, gedir Rusiyaya, 6 aydan sonra Rusiya danışır. Bunun ən qısa yolu budur, belə deyək. İndi təbii ki, sizlərdən də kiminsə imkanı varsa, istər maddi, istər mənəvi cəhətdən, buyursun, yəni xaricə getsin, ingilis dili danışan ölkələrdə, hə? Başda İngiltərə, Amerika olmaqla, getsin, otursun orada, həmin bir il yaşasın və ingilisdə mükəmməl şəkildə öyrənsin. Düzdür, mən iddia eləmirəm ki, bir ildən sonra sən dönüşüb amerikanlı olacaqsan, mən özüm də İngiltərədə yaşamışam, amma yəni, rahat ingiliscə danışmağı öyrənəcəksən. Təbii ki, burada da faktorlar önəmlidir, yəni mən zamanında İngiltərədə olanda elə tələbələr görürdüm ki, Azərbaycanlı tələbələr gedirlər İngiltərəyə ancaq bir-birləri ilə ünsiyyət qururlar, yəni Azərbaycanlı dostları ilə ünsiyyət qururlar, eyni evdə yaşayır, belə yox, yəni belə istəyirsən 6 ildə qal, heç bir fərqi yoxdur. Sən daha çox yəni məruz qoymağı, Rusiyaya gedib öyrənən adam niyə görə? Çünki o işə görə gedib. Bizim necədir, o tələbə deyil,
O tələbə deyil, o gedib iş dalınca ailəsini saxlamalıdır. O məcburdur artıq, yəni nəyisə satsın. Ona görə ünsiyyətdədir. Amma tələbələrdə biraz bu lüks var. Yaxşı, təqaüd alıb gedib ya evdən ona kömək edib. Ona görə biraz çox da özünü məcbur hiss eləmir, daha çox əyləncə yeyib. Ona görə tam da ingilisini mənimsəməyə bilər. Amma bütün günün ingilislərin içərisində olsanız, iş, güc falan filan rahat bir ilə öyrənəcəksiniz. Bu, bunu birinci yolu yoldaşlar. Aydındır, burada mən də heç kimdən mübahisə edə bilmərəm ki, bu ən yaxşı. Yəni, self-study bundan yaxşıdır, yox. Belə bir şey deyə bilmərəm açıqcaz. Amma yenə təkrar edirəm ki, o şərtlə ki, gedib orada mühitin içərisində daxil olasan. Bir misal deyim sizə. Bu günləri mənə müraciət eləyən tələbə dediyim, yəni texniki cəhətdən yox, ümumiyyətlə ingiliscə öyrənmək istəyən insanlar adına azərbaycanlılar var ki, xarici ölkələrdə yaşayırlar. Məsələn, Birləşmiş Ərəb Əmirliklərində, Amerikada, Kanadada, nə bilim, Belçika falan filan. Məsələn, mən daha çox Amerikada bunu görürəm ki, green card alıb gedirlər, yəni orada elə bilirlər ki, öyrənəcəklər, amma çətin olur bu. Məsələn, ki, mənə müraciət edənlər var, self-study alıb işləyirlər. Çünki çətindir də birbaşa gedib mühitə düşmək olmur. Çünki biz necədir, sonrakı yaş qrupunda gedəndə bir də oradan da çətindir. Yəni, biri var sən məktəb illərində, ya kollec illərində gedirsən, ən azı ki, məktəb, kollec oxuyanda istər-istəməz dil öyrənirsən. Amma sən gedəndə 30 yaşında, 35-40 yaşında sən artıq yəni, elə bir lüksün yoxdur da. Yəni, ona görə ki, mühitə düşmək burada şərtdir, aydındır. Yoxsa gedib qıraqda evdə oturacaqsansa, bundan danışmaq. Bu, bunun birinci yolu. Yaxşı, bəyək, ikinci yolu nə? Deyək ki, sənin bu günlər imkanı yoxdur, amma Amerikaya gedəcək qədər pulu falan yoxdur ki, şəraiti yoxdur ki, imkanı yoxdur ki. Yaxşı, indi Amerikaya gedə bilmirsə, kursda işə yaranmırsa, bəs nəyə? Ümidimizi kəsək, alınmadı ingilis dili, bəs kariyera, xəyallar. Yox, yoldaşlar, ümidinizi üzməyin. Amerikaya gedə bilmiriksə, Amerikanı gətirə bilərik bura. Məcazi mənada. Necə? Baxın, Amerikada olarkən niyə biz dili tez öyrənirdik, bayaq dediyi Rusiya misalında. Çünki qulağımız o dildə danışan insanlara məruz qalırdı. Yenə də qulaqlar öyrənirdik. Rusiyada olan o həm vətənimiz oturub orada çalışma tez işləmirdi ki, rus dilini. Eşidirdi, başa düşməyə çalışırdı və danışırdı. Ona görə onlar yaxşı danışa bilirlər. O zaman biz də Azərbaycanda belə bir eksperiment edə bilərik ki, gedə bilmiriksə, o zaman o ölkədə nə danışırlar, necə danışırlar, onu özümüz üçün audio formatda qulağımıza qoyub dinləyə bilərik. Və mən sizə deyim, ola bilsin ki, effekt 100% olmayacaq. Amma effekt ən azından 80% olacaq. 100% sizə bunu mən zəmanət verirəm. İstər öz təcrübəm əsaslanaraq, istərsə də bugün işlədiyim yüzlərlə tələbələrin misalından deyə bilərəm. Misal üçün, self-study, misal mənim də bugün işləyənlər self-study paketi ilə də düzdür, self-study ilə materialı veririk. Adama deyirəm ki, sən bunu həyat tərzində dönüşdürməlisən. Məsəl üçün, səhər tezdən durmusan, yemək yiyirsən, qoy 15 dəqiqə dinlə. Çıxdın işə gedirsən, dərsə gedirsən, harasa gedirsən, bir saat, saat yarım maşında, avtobusda vaxt keçirəcəksən, bat qulağıma dinlə. İşdə nahar fasiləsi var, bir saat, vaxtın var, oturub, necə deyirlər, boş-boş şeylər danışmaqdansa isə yollaşlar, bat qulağına dinlə. Neçə bir, 2 saat, 2 saatdan çox oldu, gün ortaya qədər. Saat 2-dir, sən 2 saatdan çox dinləmə eləmirsən. Eyni qayda ilə axşam, işdən evə qayıdırsan, yenə də tıxac falan filan, 1 saat, saat yarım, 1 saat deyək, at dinlə. Rahat 3 saat, 3 saat yarım oldu gündə. Heç baxın, nə əlavə vaxt ayırmağa ehtiyacınız qaldı, ki, ay, çıxın burdan, qaçın kursa, yorğun, arğın, nə bilim, getdin, bir dəfə sən xəst oldun, bir dəfə müəllim xəst, bir dəfə onun kef olmadı, bir dəfə sənin kefin olmadı. Heç nə ehtiyac yoxdur. Həyatınızda heç nə dəyişmirsiniz. Sadəcə bəzi şeyləri, modifikasiya, yüngül dəyişikliklərdə, yəni xırda-xırda. Heç də artırmırsınız, əlavə eləmirsiniz yəni. Xırda dəyişikliklər. Və belə edən insan elə bil ki, gününün bir 4 saatını Amerikada yaşamış olur da. Çünki eşidir axı, fərqi nədir? Ha orada eşitdin, ha burada eşitdin, fərqi nədir? Və sən eşidə-eşidə zamanla beyin bunu həzm eləyir. Hə, 3 aya yox. 6 aya ingiliscə danışırsan, yox. 1 ilə sənin Amerikada aldığın effekti almaya bilərsən. Ona görə də mən həmişə nə deyirəm? Mən deyirəm ki, mənim self-study paketlərim 2 ilə əhatə eləyir. 2 il. 2 il işdə Amerikada yaşadığın 1 ilin effektini ala bilərsən. Davamlı işləsən, ala biləcəksən. Rahat, narahat olma. Və bu prosesin gözəlliyi bilirsiniz nədən ibarətdir? Mən dəfələrlə sadalamışam bunu. Yəni, siz bir də baxaq, 3 səbəb sayacağım. Bəs salam. Self-study niyə bu günləri sizin yeganə seçiminizdir və olmalıdır? 3 səbəb. Birinci səbəb, gəlin başlayaq elə maliyyədən. Maliyyə çox önəmli faktordur. Bir nömrəli faktordur. Bugün istənilən insan kurslara müraciət edəndə birinci sualı. Mən özümdən görürəm, direktdə mənə yazanlar. Neçədir, neçədir, neçədir. Başa düşürəm insanların bu sualı. Ucuzdur müqayisədə. Kimlərlə, nələrlə, kursla. Baxın,
orta statistik kurs götürün. Başlasın 80 manatdan, qalxır üzü 400-500'e kadar. Eğer biz kabul ediriksə ki bu günləri ingilis dilini öyrənmək üçün 2 il lazımdır, 24 ay, orta statistik götürək 100 manat, 2 il kursa geçsin. Bunun yol pulu var falan filan filan. 3000 manata yaxın gəlir. Yenə də deyirəm, ha, yəni o garantiya deyil ki, öyrənəcəksən. Çünki nəyə görə getdiyin kursda danışan ingilis deyil, ingilis aksenti ilə danışmır, qurulan cümlələr ingilisin qurulduğu cümlələr deyil, dinləmə falan. Yo, hələ ben bunu qoyuram bura. Ən ideal şərtlərdə danışıram. Çünki kursa getsəm belə 2 il, maliyyədən danışırıq da birinci səbəb 3000. Hamın 3000'i var mı yani vermek? Bugün 3000 az kalan üniversitenin bir illiğin puludur. Sales side de bu kadar pul lazımdı mı? Yok yoldaşlar. 10 defa daha ucuzdur. Ha? 3000 bölünsün 10, təxmini 300 manat edilir de. Misal üçün, mənə müraciət edən yoldaşlar bilirlər. Təxmini o civarlarda bir şeyler mi? Bir balaca yuxarı. 2 ilə. Sərfəlidir, sərfəlidir. Bu birinci səbəb. İkinci səbəb gerek. Biz bugün bilirik ki, insanı artık bu sübut olunur ki, misal üçün tibdə bugün dünyada baş veren xəstəliklərin %30% infeksiya və bakteriya mənşəlidir. Qalan 70% xəstəliklər streslə bağlı olandır. Stresin də təbii ki, səbəbləri var. Daima gərginlik, həddindən artıq aşırı dərəcədə düşünmək, overthinking deyirlər də buna. Misal üçün, ingilis dilini də bu halda fikir verin kurslara, yəni bir level yarışması var, nə bilim, biz sizə 3 ay öyrədəcəyik, biz sizə 2 ay öyrədəcəyik, biz sizə 6 ay öyrədəcəyik, tələbə başını salır, aşağı çıxır, gedir, ay müəllim, bu kitabı nə vaxt qutaracaq, ay müəllim, falan, niyə görə? Birinci pula görə deyir o, çalışır ki, elə bilir ki, kitab qutarmaq level qutarmaqdır. O belə stres içərisində, yəni zövq almırsan, tez tələsi, nə bilim, kursda da heç nə yoxdur. Amma başa düşmək ki, dil öyrənməsi birincisi fən deyil. Sən axşam oturasan, nə bilim, 100-dən söz əzbəriyəsən, sən 100-dən söz əzbəriyəndə 100 sözdən normal şəkildə istifadəni başa düşəcəksən, istifadə edə biləcəksən, ümumiyyətlə, yox. Praktika göstərir ki, elə deyil də. Yəni stres faktoru, Crashin deyir, Dr. Stephen Crashin deyir ki, dil öyrənəndə mütləq şəkildə stres səviyyəsi aşağı olmalıdır. Ki o beyində klapanlar açılsın, şuuraltı mənimsəsin. Kursa bunu ala bilməz. Kurs başdan ayağa stresdir. Hələ bunu demirik ki, bayaq dedim ki, işdən sonra gedirsən, yorğun, arğın işdə dalaşmışsan, söz söhbətin olub, bir də gedin kursda otur, indiki bitmiş zamanı əzbərə. Amma self-study nədir? Stres var burada? Yoxdur. Çünki self-study sən dil öyrənmirsən, dili mənimsəyirsən. Maşında gedirsən, dinlirsən özün üçün. Səhər dinlirsən, gəzəndə dinlirsən, yemək yenə dinlirsən, uzananda dinlirsən. Nə stresdən söhbət gedəcək burada? Necə ki, balaca uşağa fikir verin, 0 yaşından 5-6 yaşına qədər məktəbə gedənə qədər də. O stres edərək Azərbaycan dilini öyrənir, yox, yaşayaraq öyrənir, zövq alaraq öyrənir. Eynisini sən stealth study yaşayacaqsın. Dediyək, bax, maliyyədən narahat deyirsən, bir dəfə ödəniş edib paketi almışsan, viso, işləyirsən özün üçün rahat. Amerikanlı dinlirsən. Adətən mənimlə stealth study işləyənlər hamısı deyir ki, baxın, mənim ki, elə hiss edirik, bir gün işləməyəndə özümüzü günahkar, nəsə çatmır kimi hiss edirik. Bəli, bu olur, adətən 3 aydan sonra. Bu işin ikinci məqamı. Və nəhayət üçüncü səbəb yoldaşlar. Əslində bu səbəbdən mən elə danışdım burada. Bu metoddan bağlı olan məsələdir. Self-study-də müəllim konsepti yoxdur. Yəni, kursda müəllim var. Müəllim kimdir? Öyrədir, əzbərlədir, soruşur, qiymət yazır. Amma biz axı qəbul etdik ki, bayaq dil öyrənilən bir bacarıq deyil. Əgər nəyisə öyrənmirəmsə, o zaman mənə müəllim lazım deyil. Dil eşidərək mənimsənilən bir bacarıq, balaca uşaqlar dediyi, məsələn, o müəllim olur Azərbaycan dilini öyrənmək üçün. 6 yaşında danışır. Kim öyrətdi ona? Onun çoxlu mentorlar olur. Yəni, anası, atası. Mentor nə deməkdir? Mentor düsturu çox sadədir. Mentor yəni odur ki, səndən öncə bu işi görən adam, qutardı get. Siz baxsın ki, Orxan incisə danışa bilir, danışa bilir, qutardı get, mənim mentorum. Aydındır? Mentor müəllimdən daha rahatdır işləmək üçün. Mentor canlı nümunədir. Amma müəllim həmişə nümunə deyil. Baxın bir dənə kurslardakı müəllimlərə bu günləri. 90% incisə danışanmır. Bunu mən həmişə deyirəm. Sübut, girin səhifəsinə baxın, görün bir 10-15 dəqiqə incisə çıxışı var, yoxsa yox. Yəni, bu üslubun üstünlüyü odur ki, burada müəllim stresli konsepti, müəllim, ay başımın üstündə dursun, kimsə xəkkeşlə vursun mənə, çoxu bizim bugün ölkədə belə deyirlər ki, müəllim başımın üstündə duran olmasa öyrənmir. Yox, əzizim, sən özünü sadəcə tanımırsan hələ ki, kəşf eləməmsən o yönünü. Mentorla işdə bu prosesi görəcəksən ki, necə zövq vericidir. Yoldaşlar, biraz uzun oldu, amma ödürənim ki, faydalı oldu. Mütləq bunu dinleyin. Əlavə suallarınız da olarsa təbii ki, direct bölümündə mənə yazarsınız və məmnuniyyətlə cavablayaram. Və yeri gəlmişkən, bax, bu sadaladığım self-study üslubunda işləmək istəyənlər də mənə müraciət edər. Onlara da kömək etməyim çox xoş olar və bunu məmnuniyyətlə edərəm inşallah. Sağ olun, özünüzə yaxşı baxın. Növbəti podcastın bölümündə görüşənə dək. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.